Bəli, Amerika'da keçiriləcək prezident seçkiləri fonunda Respublikaçılar namizədi Donald Trump'ın Pensilvaniyadakı mitingi zamanı Trump'a qarşı sui-qəsdin məhfi xidmətin niyə qarşısını almaması sualı tez-tez verilməkdə idi. Məhfi xidmətin rəhbəri Kimberly Chittil Kongresdəki tənlimələrdə Donald Trump'ın seçki kampaniyası zamanı ateş asılmasını, onun agentliyinin uğursuzluğu olduğunu bildirdi. Nümayəndələr Palatasının Nəzarət Komitəsinin dinləmələrində də əsas sual iyulun 13-də keçirilən siyasi mitinq zamanı məhfi xidmətin Trump'a qarşı sui-qəsdin qarşısını niyə almaması oldu? Biz uğursuz olduq. Məhfi xidmətin direktoru kimi mən bütün təhlükəsizlik pozuntularına görə məsuliyyəti öz üzərimə götürürəm. Keçmiş prezident Donald Trump'a sui-qəsd cəhdi məhfi xidmətin 10 illiklər ərzində ən böyük uğursuzluğudur deyə Chittil etiraf etdi. Bəzi respublikaçılar, xüsusən Nümayəndələr Palatasının spikeri Respublikaçı azlığın lideri də Chittilin istifasını tələb etdi. Belə ki, təzyiqlərə kitab gətirməyən ABŞ məhfi xidmətinin direktoru istifa verdiyini açıqladı. O, keçmiş prezident Donald Trump'a qarşı sui-qəsd hadisəsində xidmətin uğursuz fəaliyyətinə görə artan təzyiqlər fonunda bu addımı atdığını bildirdi. Onu da qeyd edim ki, Nümayəndələr Palatasının Əliyyə Komitəsi məhfi xidmətin kadr çatışmazlığı səbəbindən mitingi qorumaq üçün kifayət qədər vəsaitə malik olmadığını göstərən sübutlar olduğunu da bildirmişdi. ABŞ-də digər bir istifa xəbəri də bizim üçün diqqət çəkəndir. Belə ki, ABŞ-nin New Jersey ştatından olan senator zaman-zaman Türkiyə və Azərbaycana qarşı qərəzi layihələrin müəllifi, həyat yoldaşı da məsələ erməni əsilli olan Bob Menendez, ona qarşı rüşvət və korrupsiya iddiasından sonra təzyiqlər nəticəsində istifa verdiyini açıqladı. Mahiyyədin Federal Məhkəməsində 9 həftəlik məhkəmə prosesindən sonra münsiflər heyəti tərəfindən 70 yaşlı Menendez ədalət mühakiməsində mane olmaq, telefon danışıqlarının dindirilməsində daxil olmaqla bütün 16 ittiham üzrə təqsir bilinmişdi. Senatın Xarici Əlaqələr Komitəsinin keçmiş sədri senator Menendezin istifa məktubu ABŞ Senatının tribunasından yüksək səslə oxundu. Onu da qeyd edim ki, Menendezin istifasından sonra Senatda Demokrat Partiyasının çoxunluğu 50-dən 49-a düşür. Yeni keçirilmiş New Jersey senatoru noyabrda keçiriləcək seçkilərdən sonra yanvar ayında anı içəcəkdi. Menendezin cəzasının aslanacağı iclas isə məhkəmə hakimi tərəfindən ABŞ-də ümumi seçkilərin keçiriləcəyi noyabrın 5-inə bir həftə qalmış, yəni oktyabrın 29-una təxir salınıbdır. Vaşinqtondan çatacağı məlumatlar bunlar idi.